Göranboy rayonunda ağır yol qəzası qeydə alınıb. Oxazın bölgə müxbiri xəbər verir ki, hadisə Göranboy Naftalan avtomobil yolunun Göranboy rayonundan keçən hissəsində qeydə alınıb. İlkin məlumata görə, qəza zamanı KAMAZ markalı yük maşını ilə VAZ-2111 markalı avtomobil toqquşub. Nəticədə minik maşınında olan 1965-ci il təvəllüdlü Məmmədov Arzu Vəlioğlu ölüb. Avtomobildəki digər sərnişin 1983-cü il təvəllüdlü Abbasov Arzu Qabiloğlu isə ağır yaralanıb. Qəzaya səbəb kimi minik maşınının yüksək sürətlə idarə edilməsi və yağmurlu hava şəraiti göstərilir. Faktla bağlı araşdırma başlanılıb.